Salam ekran karşısında eləşən balaca dostlar, bu həftə də sizi xoş gördük. Salam dostlar, ötən yarışımızdə mən xəstələndiyim üçün sizinlə birlikdə deyildim. Amma bu dəfə sizinləyəm. Dostlar, xəstələnməmək üçün bəzi qaydalar var ki, onlara əməl etməliyik. Gəlin o qaydalarla tanış olaq. İç rubrikamız olan təbiət rubrikasında bilirsən də bugün pinqvinlərdən danışacağıq. Nuray, düşünürəm ki, daha yaxından görməsək də hər birimiz o canlıları çox sevirik. Bəli, Damla. Hətta bilirsən, pinqvinlərlə bağlı çoxlu filmlər, dizici filmlər mövcuddur. Gəl vaxt itirmədən bu canlılarla daha yaxından tanış olaq. Pinqvinlər yer üzündəki ən heyrətamiz canlılardan biridir. Dostlar, pinqvinlər quşlar sinifinə aid olsa da uça bilmirlər. Pinqvinlərin təxminən 70 milyon il əvvəl dinozavrlarla eyni vaxtda meydana gəldiyi güman edilir. Bu canlıların bir çox növləri var. Onların ən nəhəngi imperator pinqvinidir. Bu pinqvinlərin boyu yetkin insan boyuna, yəni təxminən 160 sm bərabərdir. Çəkiləri isə 60 kilograma çatır. Kral pinqvinlərinin boyu 1 metr, Antarktida pinqvininin boyu isə 70 sm-dir. Xarici görünüşünə görə ən maraqlı pinqvin növü keşirli pinqvindir. Onlar başlarındakı qeyri-adi keçirlərinə görə digərlərindən fərqlənirlər. Dostlar, pinqvinlər uça bilməsələr də yaxşı üzürlər. Onlar əla üzücülük qabiliyyəti sayəsində nəhəng okean dağlarının öhdəsindən asanlıqla gəlirlər. Ağ-qara rəngdə olmaları isə onlara həm quruda, həm də suda yırtıcılardan gizləməyə kömək edir. Amma pinqvinlər çətinliklə gəzirlər. Təhlükədən uzaqlaşmaq üçün üzü üstə uzanır və qanatlarının köməyi ilə qarın üstündə sürüşürlər. Bu zaman elə sürətlə hərəkət edirlər ki, onlara çatmaq qeyri-mümkün olur. Onlar həmçinin qayğıkeş valideynlərdir. Deməli, pinqvinlər suyun altında 30 dəqiqə qala bilirlər. Onlar demək olar ki, həyatlarının yarısını suda keçirirlər. Dostlar, gəlin görək, bəs pinqvinlər nə ilə qidalanır? Antarktidada çox az bitki olduğu üçün onlar Atlantik gümüş balığı, hamsi kimi balıqları, həmçinin xərçək kimilərini və kalamar yeməyi sevirlər. Bu da onu deməyə əsas verir ki, pinqvinlər təkcə sevimli canlılar deyil, eyni zamanda təhlükəli yırtıcılardır. Fayzə, Blayzə, Sistə. Damla, neynirsən? Heç nə, Nuray, ingilis dilini təkrarlayıram. Axı, indi ingilis dilini izləyəcək. Aferin sənə. Bəli, gəl sənin öyrəndiklərini də dostlarımız üçün də paylaşaq, birlikdə izləyək.
Dostlar, bugün sizinle aile üzvlerinin adlarını öğreneceğiz. Ata, Fraze. Ana, Maize. Baba, Grant Fraze. Nene, Grant Maize. Kardeş, Braize. Bacı, Sister. Fraze, Maize. Grant Fraze, Grant Maize. Braize, Sister. Damla, Ebru sənəti ilə bağlı nə bilirsən? Babda məlumatım yoxdur, Nuray. Mən deyim. Deməli, boya damcı-damcı suyun üzərinə tökülür. Rəssam fırçası ilə boyanı müxtəlif formaya salır və rəngarəng Ebru sənəti hazırlayıb. Bizim balaca dostumuz Mahnur da maraqlı Ebru sənəti hazırlayıb. Gəlin, onda birlikdə izləyək. Gəlin görək, Nuray bizə hansı nağıl oxuyacaq? Salam uşaqlar, bugün biz 11 sayılı uşaq bağçasının fidanları ilə birlikdəyik. Necəsiz uşaqlar? Yaxşıyım! Həmişə yaxşı olasız. Uşaqlar, bugün sizə nağıl oxumaq istəyirəm. Siz məni dinləmək istəyirsiniz? Yaxşı. Oxuyacağım nağılın adı Şir və Sıçanın nağılıdır. Biri var idi, biri yox idi. Bir şirlə sıçan var idi. Günlərin bir günü düzənlikdə qoca bir şir yatmışdı. Bir sıçan onun üstündən çıxıb o yana bu yana qaçmağa başladı. Şir oyanıb sıçanı tutdu. Sıçan yalvarmağa başlayıb şirə dedi. Əgər məni buraxsan, sənə yaxşılığım dəyər. Şir sıçanın bu sözlərinə gülüb, ona heç nə etmədi. Bir gün şir tələyə düşdü.
O nə qədər çalışsa da, torun möhkəm iplərini qıra bilmədi. Acıqlanmış şir var gücü ilə nərildəyirdi. Şirin nəriltisini eşidən sitan özünü ona yetirdi. Torun kəndirlərini cəmilməyə başladı. Nəhayət şir canını tordan qutardı. O sitana dedi, Ay sitan qardaş, o vaxt mən sənin sözlərinə güldüm. Ancaq sən demə, sitanın da şirə yaxşılığı dəyərmiş. Belə uşaqlar, nağılımız geçinlaşdı. Uşaqlar, deyin görüm, şiri tələdən nə xilas etdi? Sitan. Bəs əvvəlcə sitandan şirin görüşü olanda şir nə etmək istəyirdi? Sitanı yemək istəyirdi. Ancaq yemədi. Bəs sonda şir sitana nə dedi? Sitan da şirə yaxşılığı dəyərmiş. Bəli, sonda şir sitana dedi ki, deməli, sitanın da şirə yaxşılığı dəyərmiş. Bəli, uşaqlar, bunun üçün də pislik yox, yaxşılıq eləmək lazımdır. Dostlar, Nağıl Dünyamız rubrikası yekunlaşdı. Növbəti buraxılışımızda görüşmək ümidilə. Hələlik! Nağılımızı da dinlədik. Düşünürəm ki, nağılımızı dinləyəkən yuxunuz gəlməyib. Uşaqlar, gəlin dizci filmini izləyib yatmağa gedək. Biz dizci filmini təqdim edib sizinlə sağollaşırıq. Hələlik. Mərsin yiyirsən, Mikhail Apadabıç. Qara gülə də nə olub ki? Darlıdır. Pis deyil. Axı, nə olub da? Olub ki, evinə oğru girib. Ki, mənim evimə? Oğru? Hey, haray! Soyunlar! Tutun onu, tutun! Kimi? Harada? Hara? Oğrunu tutun! Tutun oğrunu! Oğrunu tutun! Oğrunu tutun! Oğrunu tutun! Tutun oğrunu! Dayan, oğru. Tutun onu. Tutun, tutun, tutun oğrunu. Tutun oğrunu. Bu oğrunu daha meşəyə buraxmayın. Yaxşı, narahat olma, Mikhail Potapıç. O da qayıtmaz. Eşidirsən? Thank you.
bayama. Demiştim, size demiştim. Kim de böyle? Acil neye okşuyor? O seçe. Hayır. Kaçın! Sizin adınız Nadia. Siz ne için gelmişsiniz? Ben çok tedbirli hayvanım. Buranı kaydaya salmak için gönderilmişim. Korkmayın. Ben merhametli olacağım. Bu tedbirliyim diyen hayvan bizim tülküye okşuyor. Hele bir lodo. Aynı zamanda hem de o değil. Ne danışırsan? Şimdi o seni tikanlarınla birlikte udar. Kulağıma haber çatıp ki meşenizde oğurluk baş alıp gelir. Ha? Ben buna son koyacağım. Oğrulara rehmelemeyeceğim. Hörmətli Davşan xanım, yəqin sənin balaların da var. Əlbəttə, əlbəttə ki var. Üç balam var. Üç bala. Yəqin şirindilər. Gözəldilər, ey mərhəmətli rəhbər. Elə fərasətlidilər ki. Həm də sağlamdılar, hə? Hə, sağlamdılar, topuşdular. Lap yaxşı. Onda səhər hamısını gətir. Onları yiyeceğim. Vay! Bu ne belhadı? Dayan, Davşan. Senin derdine çare tapacağım. Kulak as. Михайло Потапович. Танады? Узнаешь?
Bu ne bir yavrçılıqdır? Hara baxırdınız? Günah keşikçi dedi. Cezalandıracağım onu. Tutun onu. Yalançını tutun. Tutun. Heyvan necə görünür görünsün, qoyanmışın sözünə inanma.